Qarabağ məhbuslarının 21-i ev dustaqlığına buraxıldı. Bugün Səbail rayon məhkəməsində hakim Ağamalı Qafarovun sədrliyi ilə Qarabağ yürüyüşünə görə həbs olunan 36 nəfərdən 21-nin barəsində həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması barədə dövlət ittihamını müdafiə edən prokurorun vəsadətinə baxılıb. Vəsadət təmin olunub. Ev dustaqlığına buraxılan AXCF üzvləri Fuad Qəhrəmanlı, Asif Yusifli, Məmməd İbrahim, Ayaz Məhərrəmov, Bəxtiyar İmanov, Baba Süleymanov, Ceyhun Novruzov, İsmail Həsənov, Müşfiq Quliyev, Telman Seyfullayev, Məhəbbət Nağıyev, Seymur Əhmədov. Müsəlman Birliyi Hərəkatının üzvləri Kamil Məhmudov və Tural Vəliyev də ev dustaqlığına buraxılanlar arasındadır. AXCP üzvləri Ramin Nağıyev, Gündüz Mirzəyev, Elnur Cəbbarov, Adiyer üzvü Pərvin Çobanovun və Naxçıvan Muxtar Respublikasının Daxili İşlər Nazirinin keçmiş nazir müavini Siyavuş Mustafayevin adları ev dustaqlığına buraxılanlar arasında yoxdur. Ev dustaqlığına buraxılan digər məhbuslar Şəmsi Rəhimli, Elçin Mehdiyev, Fariz Məmmədov, Emin Hüseynzadə, Aris Səfərli, Ceyhun Məmmədov və Vüsal Quliyevdir.